Yəni, nə qədər bu insanların haqqını yeyəcəklər? Nə qədər bu insanları tapdalayacaqlar, əzəcəklər? İnsanlar canlarına qəsd edir, insanlar intiharlar edir. Yəni, bunları insanlara məcbur edirlər, insanlara vadar edirlər ki, bunları edəsiniz. Kanalımıza müraciət edən şikayətçi bildirir ki, dələduzların qurbanı olub və onun etibarından sui-istifadə edilərək ona bəzi sənədlərə qol çəkdirilib. Bu dələduzluğun nəticəsində Vergilər Nazirliyi tərəfindən ona 7 milyon manat borc yazılıb. Borcu qaytara bilmədiyinə görə həbs olunan şikayətçi 5 il 6 ay müddətinə azadlıqdan məhrum olunub. Cəzasını çəkib qurtardıqdan sonra azadlığa çıxan şikayətçi ölkəni tərk edərək Rusiyaya getmək istəsə də, ona bildiriblər ki, ölkəni tərk edə bilməz, çünki onun adında 3 milyon manat ödənilməmiş borc var. 2008-ci ildə bir-iki də maşinliyin tələsinə düşdüm. Mənə bəzi sənədlərə qol çəkdirdilər. Vergilər mənə 7 milyon borc qoydu üstümə. 7 milyon manat. Bu işin içində Vergilər Nazirliyində işləyən vəsfəli şəxslər də var idi. Başqa bir yerdə işləyən vəsfəli şəxslər də var idi. 2011-ci ildə mənə 5 il 6 ay azadlıqdan məhrum cəzası qoydular. Mən getdim, cəzamı çəkdim. Və cəzamı çəkməyimə baxmayaraq, çıxdıqdan sonra mən pasportumun yəni giriş-çıxışını yoxlamaq üçün ölkədən çıxdım. Çıxdım da keşke qayıtmayaydım bura. Qayıtmağıma çox peşmanam. 2019-cu ilin martın 12-sində, 13-ündə mənim pasportuma, mənim çıxışıma stop qoyublar. 2 gün bundan qabaq mən Rusiyaya getmək istədim işləməyə, işlə əlaqədar. Bilirsiniz, burada Azərbaycanda iş tapmaq mümkün deyil. Mən Rusiyaya getmək istəyəndə məni yalamadan poyzdan düşürtdülər. Ki, vergilər sənə stop qoyub. Sən ölkədən çıxa bilməsin. Nəysə, qayıtdım dala. Getdim Bakıda vergilərə. Dedilər, biz deyilir, Şirvandandır. Mən özüm hal-hazırda Şirvanda yaşayıram. Gəldim Şirvanın vergilərinə. Mənlə müdürlə görüşdürmədilər. Mənə dedilər ki, buralıq deyil, Bakılıqdır. Gəldim məhkəməyə. Məhkəmə dedi ki, sənə Bakıdan yəni gəlib bu şey. Sənədlərimə də baxıram, 3 milyon mənə təzdən yəni borc qoyublar. Mən bu 3 milyonu necə verə bilərəm? Və yaxud mən, əgər mən bir dəfə cəza yatıb çıxmışamsa, mənə bu vergilər təzdən necə yəni? 7 milyon necə oldu 3 milyon? 4 milyonun kim verdi bəs bunun? Bir də bir 3 milyonu mən təzədən neynəməliyəm? Yenidən həbsə getməliyəm? Yəni bir insan... Bir dəyə cəzaya qoyulə neçə dəfə məhkum olunmalıdır ki? Yəni, hal-hazırda mənə də bir dəqiqə mənə elə bir vəziyyətə salıblar ki, yəni, məni məcbur edirlər ki, mən nəsə eləyim. Yəni, artıq heç bir çıxış yolum yoxdur. Çünki mənə 3 milyon borc qoyublar, ölkədə iş yoxdur, ölkədən çıxmaq istəyirəm, ölkədən çıxışma yasaq qoyublar, stop qoyublar. Artıq nə edəcəyimi, necə eləyəcəyimi bilmirəm. Yəni, çox bir pis vəziyyətdəyəm. Xahiş edirəm, mənə bir köməklik edin. Mənə bir göstəriş verin, mənə bir çıxış yolu deyin. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.